Bu şeiri mən vətənindən uzaqlarda, qərib ölkələrdə çörək dalıcan gedən el oğullarını nəzərə alaraq yazıram. Vətən mi yoxdur? Gedib yad ellərə meylini saldın, vətən ola vətənsiz qaldın. Demirəm sən gəzmə dünya evini, göstər hər bir yerdə güc biləyini. Sənə oğul deyən vətən mi yoxdur? Nə qədər yağlar tən etsin sənə, nə qədər ruhsuz can gəlsin vətənə. Vətən gözəlləri yolunu gözlər, Bəkir qucağında səni əzizlər. Sənə oğul deyən vətən mi yoxdur? Vətənin çörəyi, sərbəti bol-bol, özün gəl sahib ol, özünə seç yol. Daşıyır firənglər elin malını, üzünə gülsə də sormur halını. Sənə oğul deyən vətən mi yoxdur? Gəlib vətənsizlər vətən qopartdı, halalca malına qatdı. Çörəyini yedi, daldan daş atdı. Doğma vətənində vətənsiz çoxdur. Sənə vətən, oğul deyən vətən mi yoxdur? Zəhmətini qatıb gecə gündüzə, məllərin eldə qoy dəysin gözə. Umma Nataşanın şirin nazına, güdürəsən qalarsan əl qafazına. Sənə vətən deyən oğul mu yoxdur? Nə qədər gücün var, qayıt vətənə. El oba fəxr etsin, güvənsin sənə. Qoy sənin gücünü yağı da görsün, zərbənə əylib ibrət götürsün. Sənə oğul deyən vətən mi yoxdur? Sənə oğul deyən vətən mi yoxdur?